Bilesi vardı meskulaşan mecburi köçkün Cebrail sakini Mirze Mirimli bizimle Skype bağlantısındadır. Çok müellimdi Mirze. Eşitirsiniz mi bizi? Akşamınız xeyir. Akşamınız xeyir. Eşidir Mirze müəllim bizi. Mirze müəllim elə sorğuda keçirilən sorğudan elə bir sual vermək istəyərdi dərhal elə aktiv olaraq. Mirze müəllim, sizin Cəbrayıla qayıtdıqda öz dədə-baba yurdunuzda mı yaşamaq istəyərdiniz? Mən indi dəqiq bilmirəm, məndə olan məlumata kənddənsiniz ya şəhər rayon mərkəzindənsiniz, amma hər halda yoxsa rayon mərkəzinə köçmək istərdiniz, fərdi ev istəyərdiniz, yoxsa binada yaşamaq istəyərdiniz, Xudafərinə yaxın bəlkə yaşamaq istəyərdiniz? Zəhmət olmasa bu sualları cavablandırın. Bir daha axşamınız xeyir. Mənim yaşadığım kənd, vaxtı ilə 27 il bundan qabaq çıxdığım kənd Xudafərinə yaxın bir kənddir. Kiçik bir Cəbrayıl rayonu qovuşdu adlı bir kiçik kənd idi. Əlbəttə, mən öz dədə-baba yurdumda yaşamaq istəyərdim. Oradan başqa yeş yerə elə yaşayıram da burada qəsəbədə. Ancaq dədə-baba yurdumda yaşamaq istəyərdim. Köyünə evinizin, elə bil evinizin bəli, dizaynının da bərpa olunmasını istəyərdiniz bəlkə də. Yəni necə bəli, var idi elə? Dizayn da bərpa. İndi heç orada daşlar üstə qoymayıblar, çəkim şəklini gətiriblər. Kaş binadan təmizləmiş olaydı, gəlib baxaydım. Elə burada yana-yana qalmışam. İnşallah. Sorğuda iştirak eləmişsiniz mi? Bəli, bəli, iştirak eləmişim. Sizi qane etməyən hansısa bənd var? Hansı sual istəyirdi, sizdən soruşmurlar məsələn? Heç vaxtda fikirləşməmişəm, amma ki, elə normaldır. Çünki sualını o qədər gənc əhatəli qoyublar ki, özün istədiyini seçirsən. Yəni sizi qani elədi qaydışla bağlı suallarınıza cavab tapa bilməsiniz sonra. Bəli, qaydışla bağlı qani elədi, amma sualı biraz elə də qoyublar ki, bəzilərin. Misal üçün deyir ki, torpaq halında yaşamaq istəyirsiniz, belə də qəsəbə halında, nə bilim nə halında. Yox, indi kim nə cürədir, şəraiti əlbəttə dövlət özü şəraitə uyğun seçəcək. Amma şəxsən mən istəyərdim ki, ata-baba yurdumda, özüm tikdiyim, əlimə tikdiyim, o evin yurdunda bir fərqli dizaynda, o dizaynda da imkan olsa özüm verərdim, mənim evimi o formada bərpa eləyərdilər. Təşəkkür edirik Mirzə müəllim. Biləsi vardı, məskinlaşan Cəbrayıl sakini müəllim Mirzə Mirimli bizimlə bağlantıdaydı.